Bir daha salam, sabahınız xeyir olsun. İTV Xəbərin 8 buraxılışını təqdim edirik. Studiyada Murad İbrahimoğludur. Fransa iki Azərbaycanlı diplomatı persona non grata elan edib. Bu barədə Fransa Xarici İşlər Nazirliyi məlumat yayıb. Azərbaycanın Fransadakı səfiri Orse sahilinə çağrılıb. Qeyd edək ki, 26 dekabr 2023-cü il tarixində Fransanın Azərbaycandakı səfiri Ambuayon Xarici İşlər Nazirliyinə çağrılıb. Xatırladaq ki, Fransa agentura şəbəkəsinin Azərbaycanda ifşa olunması ilə bağlı məlumatlar yayılıb. Hava hücumundan müdafiə bölmələrində döyüş atışları icra edilib. Plana uyğun olaraq döyüş heyətləri tərəfindən S-125 Zenit raket komplekslərinin start mövqeyinə çıxarılması və döyüş tətbiqinə hazırlanması üzrə normativlər yerinə yetirilib. Ümumqoşun poligonunda keçirilən təlimdə şərti düşmən hədəflərinin aşkar olunaraq məhv edilməsi üzrə tapşırıqlar uğurla icra olunub. Rusiya nüvə silahlarının Belarusa göndərilməsi prosesi başa çatıb. Bu barədə Belarus prezidenti Aleksandr Lukaşenko məlumat verib. O bildirib ki, daşıma artıq bir neçə ay əvvəl tamamlanıb. Hər şey yerində və yaxşı vəziyyətdədir. Qeyd edək ki, hər iki ölkənin müdafiə nazirləri mayda Rusiyanın qeyri-strateji nüvə silahlarının Belarusdakı ambarda saxlanması prosesi ilə bağlı sənədlər imzalayıb. Xəbər verdiyimiz kimi Ağdamda bir sıra obyektlərin təməli qoyulub. Həmçinin bəziləri artıq istifadəyə verilib. Onlardan biri də Ağdam Qovşaq yarımstansiyasıdır. Yarımstansiya rayonun Xocalı ilə sərhədində Şelli kəndində istifadəyə verilib. Bunun isə xüsusi əhəmiyyəti var. Ağdam şəhərinin bir hissəsi, eyni zamanda ətraf kəndlər, Xocalı rayonu və Ağdərə rayonlarının elektrik enerji təhsisatında bu yarımstansiyanın çox böyük əhəmiyyəti vardır. Yarımstansiyada 2 ədəd 40 megavolt amper gücündə transformatorlar çalışır. Deməli, 35-10 kilovolt qapalı paylayıcı qurğulardan ibarətdir və 110 kilovolt açıq paylayıcı qurğudan ibarətdir. Vergi məcəlləsinə edilən dəyişikliyi regionlarda turizm sektorunda çalışanların əmlak vergisi ilə bağlı vergi yükünü əhəmiyyətli dərəcədə azaldacaq. Bu kimi dəyişikliklər sahibkarlıq fəaliyyətinin təşviqi, sosial xarakterli vergi güzəştləri ilə əhalinin vergi yükünün azaldılması, kölgə iqtisadiyyatına qarşı mübarizə tədbirlərinin təkmilləşdirilməsi xarakteri daşıyır. Bu məqsədlə Bakı, Sumqayıt, Xırdalan şəhərləri və Abşeron rayonu istisna olmaqla Respublikanın digər şəhər və rayonlarında mehmanxana, otel və sanatoriya fəaliyyətində istifadə edilən daşınmaz əmlaklara görə əmlak vergisinin 2024-cü il yanvarın 1-dən 3 il müddətinə 75% azaldılması ilə bağlı vergi məcəlləsində dəyişiklik edilib. Dəyişikliyin əsas məqsədi regional turizmin dəstəklənməsi və biznes üzərindəki sabit vergi xərclərinin optimallaşdırılmasıdır. Dövlət İmtahan Mərkəzi gələn il keçiriləcək buraxılış imtahanlarının tarixini açıqlayıb. Peşə liseylərinin buraxılış imtahanı mart ayının 3-ü və 10-u. 9 illik orta təhsil səviyyəsi üzrə buraxılış imtahanı martın 17-si, aprelin 7-si və 21-i. Azərbaycan dili imtahanı isə mayın 12-si və 30-u keçiriləcək. Qeyd edək ki, imtahandan bir ay öncə zonalara aid olan şəhər və rayonlar haqqında məlumat paylaşılacaq. Belə dəyərli izləyicilər, İTV Xəbərdən bu saata bu qədər. Növbəti saatın tamamında yenidən görüşəcəyik.